Əziz şagirdlər, sizə ingilis dilində gerund və participle 1 haqqında məlumat vermək istərdim. Ümumiyyətlə həm gerund, həm də participle 1 ING ilə bitir və onları cümlədə fərqləndirmək üçün hərəsinin özünə məxsus xüsusiyyətlərini bilmək lazımdır ki, bu gün mən sil keçə gerundun xüsusiyyətləri haqqında məlumat verəcəm. İlk öncə bilməlik ki, cümlədə sözönüdən sonra ING-li fel gəlirsə, gerunt hesab olunur. Məsələn, on coming of playing və s. Daha sonra əgər ingli feil cümlə əvvəlində gəlirsə və cümədə başqa mübtəda yoxdursa, bu da gerunt hesab olunur. Məsələn, drawing helps me to relax. Burda drawing cümlənin mübtədasıdır və cümədə başqa mübtəda yoxdur. Daha sonra növbəti xüsusiyyətə baxaq. Cümlədə feldən sonra -ing-li fel gəlirsə, bu da gerunt kimi götürülə bilər. Məsələn, stop talking. Burda stop da feldir, talk da feldir və bu gerunt hesab olunur. Və sonda yiyəlik haldan sonra -ing-li fel gəlirsə, bu gerunt hesab olunur. Amma o halda ki, -ing-li fel -s- ilə bitməsin. Əgər onun sonunda -s- olarsa, o gerunt deyil, isim kimi qəbul olunacaq. Növbəti slaytta sizə participle one və ya da dilimizə indiki zaman fel sifəti kimi tərcümə olunan hissəciyə barədə məlumat verəcəm. İlk öncə baxaq birinci xüsusiyyətə. Əgər cümlədə isimləndən sonra aygılı fel gəlirsə, bu fel sifət hesab olunur. İndiki zaman fel sifəti hesab olunur. Məsələn, The man standing at the door is my father. İkinci xüsusiyyətə baxaq. Artikullardan sonra aygılı fel gələrsə və ondan sonra İsim gəlirsə bu da participle 1 kimi götürülə bilər. Məsələn, the playing child is my friend. Növbəti xüsusiyyətə baxaq. To be plus ing, yəni continuous davamlı zaman əmələ gətirən bu quruluş participle 1 kimi götürülür. Məsələn, the girl is playing the piano. Qız piano ifedir. Burda present continuousdadır və bu participle 1 kimi e, hesab olunur. Daha sonra əgər cümlədə while varsa, deməli while-dan sonra ingil fel gəlirsə, bu da participle 1-dir. Məsələn, while crossing the road a car hit him. Burada participle 1 kimi çıxış edir. Daha sonra cümlə əvvəlində ingil fel gəlir və bu bu halda participle 1 kimi götürülür ki, cümlədə başqa bir mübtəda olmalıdır. Biz Gerunduq hissətlərinə nəzər salarkən gördük ki, ingiliscə feil gəlir, amma başqa mübtəda olmamalıdır. Partisip bu anda isə başqa mübtəda olmalıdır. Məsələn, Here in the voice, I went out. Burada I mübtəda olaraq cümlədə çıxış eləyir, demək bu partisiplandır. Daha sonra tərzi hərəkət zərfliyi kimi. Biz tərzi hərəkət zərfliyini bilmək üçün cümləni tərcümə etməliyik. She came smiling, o gülərək gəldi. Burada hazərəkətlər fel təyin etmək üçün tərcümə lazımdır. Burada da participle man kimi hesab olunur və sonda mürəkkəb tamamlıq daxilində olarsa participle kimi götürülür. Məsələn, I saw him going. Mürəkkəb tamamlıq belədir ki, iki felin ortasında obyekt əvəzliyi və ya isim işlənməlidir. Burada da saw və going fellərinin ortasında obyekt əvəzliyi işlənib. Bu ə, deməli mürəkkəb tamlıq və ya hətta kompleks obyektdir. Bu da participle 1 kimi götürülür. Və e, isim kimi işlənən, ing ilə bitən sözlər var ki, gəlin bunların da xüsusiyyətlərinə baxaq. Əgər artikeldən sonra ing-li fel gəlirsə, bu isim hesab olunur. Daha sonra ing-in sonunda s olarsa, bu da isim hesab olunur. Yiyəlik hal şəkilçiləri olan apostrophes və ya s apostroftan sonra ing+s gəlirsə bu isim hesab olunur. Məsələn Jane throws. Yəli əvəzliyindən sonra ingli fel gəlirsə və ondan sonra s gəlirsə bu da isim hesab olunur. Məsələn her draws. Və artikllardan sonra sifət daha sonra ingli fel gəlirsə bu da deməli isim hesab olunur. A high building. Burada building artı fail mənasında deyil, e, tikili və ya hatta bina kimi tərcümə olunur ki, bu da isim rolunda çıxış edir cümlədə. Növbəti slaytdə test verilib ki, biz bu test ilə öyrəndiklərimizi bir daha sübut edəcəyik. Bu testdə bizdən gerund olan cümlələri seçmək tələb olunur. Baxaq birinci cümləyə. I saw him while shopping. Dedi ki, while-dan sonra -ingli ifadə gəlirsə, participle 1 hesab olunur. Daha sonra we had a test at the beginning of May. Bu cümlədə dedik ki, z article-dan sonra ing gəlirsə, ing l ifadə gəlirsə, bu noun hesab olunur. Amma ing-dən sonra isim gələrdisə, bu participle 1 olardı. 3-cü cümləyə nəzər salaq. I often remember her shining eyes. Bu cümləni tərcümə edərkən görürük ki, mən onun tez-tez parlayan gözlərini xatırlayıram o parlayan fel sıfatdır və indiki zaman fel sıfatıdır. Bu participle-ın rolunda çıxış edir. Daha sonra I am sorry for being late. Aha, burada dedik ki biz sözönüdən sonra ingli fel gəlirsə bu gerunt hesab olunur. Bu cümləni gerunt kimi götürürük. Daha sonra 5-ci cümləyə baxaq. They started working at once. Bu cümlədə started felindən sonra ikinci fel ingli fel gəlirsə bu da gerunt hesab olunur. Cavab 4-5 olan də variantıdır. Növbəti slaytdə isə bizdən participle one tələb olunur ki, biz növbəti cümlələrə nəzər salaq. Birinci cümləyə baxaq. We enjoy playing cricket after classes. Bu cümlədə enjoy felindən sonra -ing-li yeni fel gəlib və bu gerund kimi götürülür. İkinci cümləyə baxaq. Playing cricket is his favorite sport. Bu cümlədə playing Cümlənin əvvəlində ingil feldir və ondan başqa cümlədə mübtəda yoxdursa, bu gerunt hesab olunur. Növbəti cümləyə baxaq. This field is just for playing cricket. Bu cümldədə də sözönüdən sonra ingili ifadə gəlib, demək ki, bu da geruntdur. 4-cü cümləyə baxaq. Playing cricket, two teams hit the ball in turn. Bu cümldədə playing-la Yəni ing ilə başlayan ifadə işlənib və cümlədə əlavə olaraq to teams müftədasıdı işlənib. Demək ki, bu participle 1 kimi götürülə bilər. Və sonuncu cümləyə baxaq. While playing cricket he fell down several times. Və biz dedik ki, while ilə başlayan cümlədə while-dan sonra ingli fer gəlirsə, bu participle 1 kimi götürülür və burada cavab 4-5, yəni D variantıdır. Diqqətiniz üçün təşəkkür edirəm.